Yeniyasamalda 77 nömrəli marşrutun sonunda bir otaqdan iki otağa düzəlmə mənzili satışa çıxmışdır. Mənzilin ümumi sahəsi 54 kvadratmetrdir. 17 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Binanın qazı, su, işığı daimidir. Mənzil bir otaqdan iki otağa studiya tipində təmir olunmuşdur. Giriş qatından tanış olun. Siz mənzilə daxil olarkən belə bir hol bizi qarşılayır. Sağ tərəfdə sanitari qovşaq Yaşaltı otağı, qonaq otağı və mətbəx studiya. Xolun döşəməsi, qranit mərmər istipoldur. Mənzilin qonaq otağı. Qonaq otağının bir baş açılıp pəncərəsi var. Mənzil sıfırdan təmir olunub, təmirdən sonra isə mənzildə yaşayış olmayıb. Yenidən xol hissəmizdəyik. Burda isə mənzilin yataq otağı yerləşir. Geniş ölçülü məhaləyəta otağı var. Mənzilin kombisi çəkilib, kombi aparatı da rahat qarşılandırılıb, pərdələr asılıb. Eyvan plastik pəncərəylə bağlanılıb. Qabağa açıq fərqli yerləşir. Mənzil günişə mənzildir. Eyvan da belə bir şkaf yığılıb. Şkafın içində kombi və bir polkalar yığılıb. Nəsə əşyaları yığmaq üçün axıra qədər şkaf yığılmış vəziyyətdədir. Bağlı eyvanla tanış olduq. Yenidən yataq otağındayıq. Nəzərdə çatdırdım ki, bazarda təzə təmir olunub və təmirdən sonra yaşayış olmayan mənzillərin sayı çox məhdud saydadır. Burda isə məzilin sanitar qovşağı yerləşir. İdeal vəziyyətdə təmir olunub, möydadır, unitaz Duş kabini yığılıb, döşəməsi granit mərmər, istipoldan ibarətdir. Əziz izləyicilər, mənzilin qiyməti barədə məlumat uşaq bölməsində qeyd olunacaqdır. Əlaqə nömrəmiz də qeyd olunacaqdır. Bu evə müraciət edə bilərsiniz. Mənizin açarı bizdədir. İstənilən vaxt baxış keçilməyi mümkündür. Mənzilə baxıldıqdan sonra sahibi ilə qiymət barədə razılaşmaq olacaqdır. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.